Mehdiabad qəsəbə 1 nömrəli tam orta məktəbdə keçmişimizdən bugünümüzə tariximiz adlı maraqlı tədbir keçirilib. Abşeron rayon təhsil şöbəsində əməkdaşlarının, məktəb rəhbərliyinin və məktəbin pedaqoji kollektivinin iştirak etdikləri tədbirdə məktəbin tarix müəllimi Ayşən Məmmədovan təşkilatçılığı, məktəbin yuxarı sinif şagirdlərinin iştirakı ilə hazırlanmış səhnəciklər nümayiş etdirilib. Tədbirdə Azərbaycan Səfəvilər dövlətinin banisi Görkəmli Sərkərdə, şair Şah İsmayılın Sultan Səlimə məktublaşması, Cavad xanın xanımının rus çağrına cavabı səhnə Yaz, bu müraciə Cənab Xəlifə Sultan Səlim Bəyazid oğlundan Əcəmi əmiri İsmayıla edilmişdir. Yaz, hənus səndən nə namə gəldi, nə də özün itayətə gəldi. Əgər səndə biraz qeyrət, namus qalıbsa, atına minib Qayseri ilə Sivas arasındakı şərgəyə gələsən. Bunu göndər o Səfəvi sarayı. Əziz sultanım, göndərdim. Artıq görürəm, sultanın üçüncü təhqirlə dolu məktubuna bir cavab yazılmalıdır. Yaz. Məhəbbət dolu və dostluq ifadə edən salamlarımızla dolu məktublarımızı qəbul edirsiniz. Şərəfli məktublarınız yetişdi. Onların məzmunu ədalət bildirsə də, cürətlə mətanət etdiyi üçün bizə ləzzət verdi. Lakin, bilmədim ki, düşmənçiliyin başlanğıcı və səbəbi nə ilə bağlı. Cənnətlik atanın zamanında aramızda dostluq və ittifaqdan başqa bir şey olmadı. Əgər hakimiyyət davası üçün bu tərəflərə gəlmişsinizsə, qoy belə olsun. Ancaq təhqirlər sözü o yerə çatdırar ki, köhnə xanimanın növrəsi bərbəd olar. Vəziyyətin belə halanmasından incimirəm. Niyə də gərək inciyim? Hökumdarlar arasında ədavət köhnə adətdir. Necə ki deyiblər, məmləkət gəlini o şəxs möhkəm uzaqlaya bilər ki, suvarılmış qılıncın dodağından öpər. Elə düşünürsünüz ki, sizin qarşınıza çıxmaq üçün yubanmaq əsassız olmayıb. Ancaq məsələnin əsli barədə düşünülsə yaxşıdır. Çünki axır peşmançılıq fayda verməz. Bunu göndər Osmanlı sarayına. Yaz, səninlə vuruşmaq üçün uzaq məsafəni ötüb hökmranlığın altındakı məmləkətinə daxil olmuşum. Məmləkət padşahların namusu hesab olunur. Əgər belədirsə, Neçə gündür qalib əsgərlərim, sənin hökm məmləkətində bayram edir. Elə dizlənmisən ki, diri olmağınla ölünün fərqi bilinmir. Bunu göndər Səfəvi sarayına. Yaz, artıq görürəm döyüş qaçılmazdır. Bu günə kimi döyüşlərdə qalib çıxmışıq. Mən belə düşünürəm ki, Osmanlıların xəbəri olmadan hücuma çıxacaq. Yox, mən karvanbasan quldur deyiləm. Bunu göndər Osmanlı sarayına. İlk saatlarında Sultan ordusunun silah üstünlüyü aşağı çıxmış. Topların, tüfənglərin ateşi Səfəvi süvarilərinin sıralarını pozmağa başladı. O zamanlar bütün şərqdə ad çıxarmış Məhəmməd xan ustacılı özünü qoşuna vuraraq döyükə-döyükə Sultan Səlimin çadırına yaxınlaşır. Onu dayandıra bilməyən Osmanlılar top ateşi ilə bu böyük qəhrəmanı yıxıldı. Şah İsmayılın özünün də bu vuruşmadakı qəhrəmanlığı həm Səfəvi, həm də Osmanlı mənbələrində layiqincə qiymətləndirilib. Təqribən 3 gün çəkən Çaldıran döyüşünün son günündə Şah İsmayıl 7 dəfə atını dəyişərək özünü sultanın qoşununun içərisinə vurur.
kılıçla bir-birinə bağlanmış topların zəncirini doğrayır. Hətta qaynaqların yazdığına görə əlindəki qılıncı bir topun lüləsinə indirir. Bu top indi Parisdə Louvre Muzeyindədir. Mütəxəssislər bu zərbəni üst insan gücü sayır. Deyilənə görə Çaldıran savaşından bir müddət sonra Sultan Səlim məktub yazaraq Şah İsmayıldan xahiş edir ki, döyüş zamanı top lüləsinə işləyir. Döyüş zamanı, şah, döyüş zamanı topa indirilən qılıncı mənə göndərin. Bunu göndər Osman Səfəvi sarayı. Osman sarayı. Döyüş zamanı topa indirilən qılıncı mənə göndərin. Gedin mənim qılıncımı gətirin. Sultan Səlimə. Yaz, görünür qızılbaş şahı bir qılıncı qardaşına vermək istəmir. Göndər. Görünür qızılbaş şahı bir qılıncı qardaşına vermək istəmir. Qılınç həmin qılınçdır. Qol həmin qol deyil. Bunu göndər Osmanlı sarayına Sultan Səlimə. Qılınç həmin qılınçdır. Qolu.